Cənubi Qafqaz güya siyasi toquşma meydanına çevrilmək üzrədir. Hadisələr Ermənistan ətrafında cərəyan edir. Rəsmi İrəvanın təhlükəsizliyinin qorunması adı altında irəli sürülən strategiya əslində bir mənalı şəkildə Rusiyaya yönəlib. NATO, Avropa İttifaqı və Birləşmiş Ştatlar Ermənistanla təhlükəsizlik sahəsi üzrə müqavilə imzalamağa hazırlaşır. Şübhəsiz müqavilənin detalları yaxın günlərdə baş tutacaq görüşün gündəliyində yer alacaq. Aprelin 5-də Birləşmiş Ştatlar Dövlət Departamentinin rəhbəri Antony Blinkenin Avropa Komissiyasının sədri Ursula von der Leyen'in və Nikol Paşinyanın iştirakı ilə Brüsseldə Ermənistanın təhlükəsizliyi inkişafı ilə bağlı keçiriləcək üç tərəfli görüş güc balansını formalaşdırmağa xidmət edəcək. Bu görüşün planlaşdırılması həm də Qafqaz, Qaradəniz və Xəzər bölgəsinin qərbin şərqə doğru irəliləməsi üçün nə qədər cəlbedici olduğunu göstərir. Bu coğrafiyada biz ABŞ-Rusiya qarşıdurmasının növbəti mərhələsinə şahidlik edə bilərik. Əks təqdirdə günün bu vaxtında məhz Nikol Paşinyanla Brüsseldə xüsusi belə bir görüş keçirilməzdi. Hələ Jens Stoltenberg'in Cənubi Qafqaza səfəri ərəfəsində yayılan məlumatlarda artıq bildirilirdi ki, ABŞ və Avropa İttifaqı Ermənistanın təhlükəsizliyi ilə bağlı zəmanət vermək istəyir və nəhayət ki, Nikol Paşinyan Avropa İttifaqından gözlənilən Ermənistanın təhlükəsizliyi ilə bağlı paktı nəhayət ki, əldə edəcəkdir. Və bu nəyə gətirib çıxardacaq? Hər kəs çox yaxşı bilir. Bu, heç də Ermənistanın dövlət müstəqilliyinin daha da genişləndirilməsi və təhlükəsinin təmin edilməsinə gətirib çıxartmayacaqdır. Eyni senarini Ukrayna və Gürcüstanda da gördük. Beləcə, Sorosun inqilablar başlatdığı ölkələrin hər birinin siyasi elitalarının Ermənistanda olduğu kimi anti-Rusiya demaşlarında da bizim üçün məsələnin maraqlı tərəfi Azərbaycana təhdid təşkil edib etməməsidir. Ermənistanın dövlət təhlükəsizliyi ilə bağlı onun Avropa İttifaqı və Qərblə imzalayacağı pakt nəyə dəlalət edir? Bu demək olacaqdır, faktiki olaraq Azərbaycana qarşı bu bir mübarizə metodudur və Azərbaycanda əlbəttə ki, bu məsələlərə çox həssaslıqla izləyirlər. Beləcə, əgər Azərbaycan ordusunu hücumda gələcəkdə günahlandıracaq Ermənistan, Qərbin zəmanətini alacaq və bu birbaşa olaraq Qərbin yeni münaqişəyə cəlb edilməsi olacaqdır. Heç də təsadüfü deyil ki, bugün Qərbin müxtəlif media orqanlarında Azərbaycanın güya müharibəyə hazırlaşdıqları ilə bağlı bəyanatlar səsləndirilməkdədir. Amma əslində ssenari daha fərqlidir. Ermənistan ordusu, Azərbaycan ordusu və sərhədçiləri qarşısında təhribata yol verir və nəticə etibarilə daha sonra Azərbaycan günahlandırılır. Ermənistanın dövlət təhlükəsizliyinin qorunması, dövlət təhlükəsizliyinə zəmanət verilməsi bəhanəsi adı altında Amerikanlar, Fransızlar və digərləri bölgəyə daxil olurlar və bölgədə yeni proseslərdə iştirak edirlər. Baxın, budur Qərbin əsas məqsədi. Ermənistanla təhlükəsizlik sahəsində saziş imzalayan tərəflər bilməlidir ki, Azərbaycan kimlərin isə öz geosiyasi maraqlarını bizim maraqlarımız hesabına reallaşdırmalarına yol verməyəcək. Rəsmi Bakı bölgədə tezliklə sülhün bərqərar olması, sülh müqaviləsinin imzalanması, kommunikasiya xətlərinin bərpa edilməsi, bir sözlə regionda yeni səhifənin açılması üçün bütün lazım addımları atır. Ermənistan uduzan tərəf kimi beynəlxalq hüquqa əsaslanan tələblərimizi yerinə yetirməli, bölgədə silahlanma yarışını dərhal dayandırmalı, Azərbaycan torpaqlarına iddia etmədiyini sübut edən öhdəliklərini dərhal yerinə yetirməlidir. Əgər Ermənistan və Fransa tərəfindən Azərbaycan sərhədçiləri və ordusu istiqamətində təxribatlar olarsa, 30 il işğalla məşğul olan və SSSR-yə daxil olarkən ərazisi cəmi 9000 kvadrat kilometr olan bu dövlətin gələcək aqibəti sual altında qalacaq.